Qarabağda döyüşən insanlara dəmir parçası olan o medalı verməyəndə insanlar yığışacaq, o qazi formasını geyinib gedəcəklər Müdafiə Nazirliyinin qabağında dedik demiş. Adamlara veteran vəsiqəsi verirlər, amma döyüşdüyü yer haqqında medal vermirlər. Bu sözlərə Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başqanı Tural Abbaslı deyib. Partiya Başqanı şəhid qardaşının 24 döyüş yoldaşından yalnız 3-ünün medal ilə təltif olunmasının məntiqsizlik olduğunu bildirib. Kimlərsə xalqı üsyana təhrik edib, Azərbaycanı Qazaxıstan senarisinə aparmaq istəyir deyə Tural Abbaslı əlavə edib. Bilirsiniz, bu Sahil Babayev o qayıtçısını əlinə alıb, elə gələn-gələnin pensiyasını kəsəndə, təqayüdünü kəsəndə, əlilliyini ləğv eləyəndə biz nə deyirdik? Deyirdik ki, 100 minlik bir narazı elektorat yaranır. Düzdür, üsyankar elektorat yaranır. Hansı ki, bu nə iqtidara, nə müxalifətə, nə həmin xalqın özünə lazım deyil, qəzəbli xalq. Millət vəkili Fazıl Qəzəbxərov bu barədə açıqlama verib ki, hakimiyyət özü öz əlindən, öz üçün böyük... Narazi elektorat yaradı. Bə, eyni sözü biz 6-7 ay qabaq deyəndə bizə zənglər gəlirdi ki, belə danışırsınız, amma elə deyil, axı siz qərəzlisiniz. Hanı bə, öz deputatınız deyil, neçə 20 ildir də Fazıl Mustafa oturub parlamentdə də, düzdür? Və düz də deyir, həqiqəti deyir, biz onu deyəndə biz oluruq xalq düşməni, biz deyəndə oluruq radikal müxalifət, biz deyəndə oluruq pis. Biz deyirdik axı bunu, biz deyirdik ki, insanlar narazı salınır, biz deyirdik axı, məsələn, gömrükdən bıraxılan məhsulların qiyməti, limiti 1000 dollardan 300 dollara salınanda xalq etiraz edəcək, xalq oradan alır hər şeyini, düzdür ya yox, və bu əlavə ödəniş olanda üsyan eləyəcək. Biz deyirdik axı, olan pensiyası təqaüdləri kəsiləndə insanlar üsyan eləyəcək. Biz deyirdik axı, Qarabağda döyüşən insanlara dəmir parçası olan o medalı verməyəndə insanlar yığışacaq, o qazi formasını geyinib gedəcəklər Müdafiə Nazirliyinin qabağında. Deyirdik, demirdik. Deyirdik ki, bu dəmir parçası da bunun arxasında aylıq maaş durmur, bir şey durmur. Dəmir də bu medal niyə verməyəsən adama? 24 nəfər mənim qardaşımın tağımında vuruşan 24 nəfərdən cəmi 3-ü alıb. Qalan 21-i almayıb. O 21 nəfər neyini alqış salıb arxada. Ya tumçıq deyirmiş bunlar orada döyüşəndə. Bu məntiq nədir? Düzdür, məntiqsizlikdir də. Bu adama veteran knişkası verir, yəni döyüş iştirakçısı. Amma medal verir. Yaxşı, bu veteransa, döyüşübsə, harada döyüşüb? Hansı rayon uğrunda döyüşüb? Döyüşdüyü rayonun medalını verir. Qədər istəndən villa istəmir, bağ istəmir, bostan istəmir. Bir dəmir parçasıdır ki, vursun o, belə deyək, çərçivəyə assın divarında, gələcək evlatlarına, nəvələrinə göstərsin ki, bu torpağın azadlığında mən də bax risk almışam və bu da dövlətin mənə verdiyi medaldır. Bu dəmir parçasını vermək, bu, baxın, bu nədir, bu namısı? İnsanları üsyana qaldırmaqdır, insanları narazı salmaqdır. Özə həssas təbəqə, həssas təbəqə. Çünki heç kim, baxın, biri var, Tural Abbaslı çıxsın desin ki, niyə mənə medal vermişsiniz? Deyəcək, bu siyasətçidir, maraqları var, qərəzlidir filan bir. Amma canını Qarabağ uğrunda qoyan, qazi olan, orada döyüşməyən, Elman Nəsirov kimi, belə deyək, siyasi mənada həyatsız adam belə, hə? Durub qaziyə deyənməz ki, sən döyüşməmişsən. Düzdür, qazi ona deyək, qardaş, mən orada səngərdə vuruşanda sən əylə-əylə gəzirdin də səngərdə. Bəs mən medalını niyə vermişsin? Yəni, çox həssas təbəqələrdir. Və yaxud da ki, bax, bir epilepsiya xəstəsi, şəkər xəstəsi çıxırlar, sizin efirlərə nə qədər gəlirlər bura? Ki, qardaş, mənim əlilliyimi kəsirlər. Adam elə canlı efirdə belə gözü tutması tutur. Yəni, bu insanlar qəsdən bu vəziyyətə gətirilir. Kimlərsə Azərbaycanı, bax, biz elə verişinə mənim söhbət elədik. Kimlərsə Azərbaycanı Qazaxıstan senarisi üzrə aparmaq istəyirlər.